Bahar ayyamı gəlir, kimsən arahət olmasın. Bahar ayyamı gəlir, kimsən arahət olmasın. Sözümüz varsa deyin, sonra şikayət olmasın. Sözümüz varsa deyin, sonra şikayət olmasın. Ded maroz yumurta göndərib kösəylə keçələ. Həmin o yardımı kömrükdə keçirmişlər ələ. Quş qripi yumurta vasitəsilə, yalnız çiğ yumurta vasitəsilə xarici kontaktla keçir. Belə yumurtalar, belə hədiyyələr ölkəyə ya qayğanaq şəklində, ya da qabığı soyulmuş şəkildə gətirilə bilər. Buraxmayacaq ehtiyacı görə ayrı seçkilik salıblar. Buraxacaq mövcud vəziyyətdə deyəcəklər ki, infeksiyanı yaymağına köməklik göstərirlər. Qabıqsız buraxacaq deyəcəklər, soyublar yumurtanı. Qayğanaq vəziyyətində buraxsaqsa deyəcəklər ki, atasını oldu qoyuqlar. Çıxış yolu yaqın ondan ibarətdir ki, gəlin uşaqda babadan xahiş eləyək ki, quş yumurtası əvəzinə kinder sürpriz yumurtasını Azərbaycana göndərsin. Çox da ki, quş qripindən ölən olmayıb hələ. İstəyərdik bu xəstəlikdən əlamət olmasın. İstəyərdik bu xəstəlikdən əlamət olmasın. Bahar əyyamı gəlir, kimsən arahət olmasın. Sözümüz varsa deyil, sonra şikayət olmasın. Sosial fond tərəfindən yada da salmırlar. Bəlkə də papaq atırlar, ona görə ac qalmırlar. Qocalıb əldən düşüblər, təqaüd almırlar. Niyə bəs adlarına bankda əmanət olmasın? Niyə bəs adlarına bankda əmanət olmasın? Keçənlə kösa hələ təqaüd yaşına çatmayıblar. Çatan kimi inşallah dərhal bizə müraciət eləyəcəklər və biz də ölkədə mövcud olan ən o yaxşı, yüksək məbləğli pensiyalardan birini kəsəcək. Yəni, dövlət qulluqçularının pensiyasını alacaq. Əgər siz onları dövlət qulluqçusu kimi təqdim edə bilsəniz, çünki onlar bizim bayramların daim atributudur sizin dediyiniz kimi. Biz də onlara dövlət qulluqçuları kimi yaxşı, yüksək bir pensiya təyin edəcəyik. Bahar əyyamı gəlir, kimsən arahət olmasın. Sözümüz varsa deyin, sonra şikayət olmasın. Digin ki, qadınlar islahat izad olacaq. O zaman yapın cavan üzvlər şad olacaq. Kösəylə keçəl vəzifəsindən azad olacaq. Güman edirəm ki, biz bu sahə müxalifətə tapşıracaq. Çünki dialogdan söhbət gedir və biz üç növbədə onların əməkdaşlıq məsələlərindən baxanda biz bu sahəni tapşıracaq, görə necə yerinə yetirirlər. Əgər onu yerinə yetirə bilsələr, gələcəkdə də başqa sahələrdə həvalə edir. Ay, bunların çəkdiyi zəhmət heç yanda çəkilməyir. Xalqa xidmət eləyir, yorulmaq nədir bilməyir. Nə üçün bunlara bəs fəxri bir ad verilməyir? Onların adı çoxdandan xalq tərəfindən verilib. Kösa ilə keçəl bu Azərbaycan xalqının ən istədiyi bütün bayramlarda fəal iştirak eləyən və o simaları çox belə satirik incələri öz simasında birləşdirən bir obrazlardır. Mən elə başa düşürəm ki, xalqın onlara sevinci bütün fəxri atların üstündür və Allah elə eləsin ki, bütün bizim bayramlarımızda keçəl ilə kösa bizim xalqımızla bərabər olsunlar. Heç ağla da sığmıyır, bunlara diqqət olmasın. Heç ağla da sığmıyır, bunlara diqqət olmasın. Bahar əyyamı gəlir, kimsən arahət olmasın. Sözümüz varsa deyin, sonra şikayət olmasın. Tonqaldan hoppanmaqla möcüzələr törətsələr, bunu da olimpiya oyununa daxil etsələr, bu kösə ilə keçəl də həmin o yarışa getsələr, ola bilməz ki, orada müvəffəqiyyət olmasın. Ola bilməz ki, orada müvəffəqiyyət olmasın. Çox vacib bir növdür və çox qədimi bir növdür bizim xalqımızda. Bütün biz bayramlarda bu növdən çoxlu, əksər cavanlar məşğul olurlar. Biz təklif sürdük ki, bir böyük bir tonqal yaradaq. Kim onun üstündən tullana bilsə, əgər o boyda tonqalın üstündən tullana bilsə, sözsüz ki, o olimpiya növü kimi bəlkə yox, amma federasiya kimi onu qeydiyyatdan keçirmək olardı. Bahar əyyamı gəlir, kimsənə rahat olmasın. Sözümüz varsa deyin, sonra şikayət olmasın. Bu qəhrəmanlar istəyir ki, yadda qalsınlar. Şəhərdə tədbir edib oynasınlar, çalsınlar. Lazım
gaza alsınlar. Sonradan polisler karışıp kıyamet olmasın. Milli adet enenelerimize, bu millete hoş ehval ruhiye veren insanlara hemşe icazı var. Bu 365 gününün, 365 gününün de onlara ermağan edirəm. Yani bu milli adet enenedirse? Bəli. Ve insanların sevincine məxsus olan her hansı bir tedbir varsa, onların hamısına hemşe icazı var, olup ve bundan sonra da olacak. Sonradan polisler karışıp kıyamet olmasın. Bahar eyyamı gelir, kimse narahat olmasın. Sözümüz varsa deyin, sonra şikayet olmasın. Ne kadar ağaç kesip yandırırlar her bayram. Havanı körüyorlar, fikreleme ay xeyyam. Ekoloji nazirliği niye etmir encam? Ekoloji nazirliği niye etmir encam? İnanımı tongal qalasa, taxta yandırsa, karbonu havaya bıraksa, gör ne kadar etraf mühitə təsirlər olur. Biz adətlərimizi də dövrün tələblərinə uyğunlaşdırmalıyıq. Yəni, yaxşı adətlər qorumalıyıq, haradasa bəlkə bir şam yandırmaq lazımdır, kişik bir alov eləmək olar ki, bir növ ənənəyə bir, belə deyək ki, sadiq qalmaq üçün. Amma bütövlükdə, bəli, bu hallar artıq çox məsələlərdir. O cümlədən bu məsələdə dövrün tələblərinə uyğun gəlmir. Bir də ki, neyimizə lazımdır, nəzarət olmasın. Bahar eyyamı gelir, kimse narahat olmasın. Sözümüz varsa deyin, sonra şikayet olmasın. Bekleriz Santa Claus, ne yaman eliller. Bayram payından herkese ermağan eliller. Bizimkilerse bütün halkı talan eliller. Yəni, bu mənim şəxsi fikrimdir. Bugün Azərbaycanda rüşvət həyatımızın qaçılmaz atributuna çevrilir. Rüşvət almaqdır, verməkdir bu. Bir adət ənənədir. Yəqin Kösə ilə Keçəlin də rüşvət almasında qeyri-adi bir şey axtarmaq lazımdır. Mən isə bildim ki, nəinki Kösə ilə Keçəyə, ümumiyyətlə, vabşi Azərbaycanda rüşvətlə əlaqədar heç kimi tutmaq lazımdır. Cinayət qaldırmaq lazımdır. Niyə? Çünki bilirsiniz, cinayət ictimai təhlükələnməlidir. Cəmiyyət üçün təhlükə törədənməlidir. Bizim cəmiyyət rüşvət örgənib, yəni bizim cəmiyyət o təhlükə törədir. Bu cinayətdir gərək burada bəraət olmasın. Bu cinayətdir gərək burada bəraət olmasın. Bahar əyyamı gəlir, kimsə narahat olmasın. Sözünüz varsa deyin, sonra şikayət olmasın. Ay bu kadar söz deyirik, gören kifayetdir mi? Məzlumun haqqına zülm olsun, ədalətdir mi? Biz de qup koyduk bu kanunla, cinayetdir mi? Allah eylesin bu işlerde cinayet olmasın. Allah eylesin bu işlerde cinayet olmasın. Bu qup koymak, burada cinayetten söhbət gedə bilməz yəqin ki. Burada hər hansı bir, bu müəyyən dərəcədə yumoristik yəqin ki, bir belə əhval-ruhiyyə doğuran bir şeydir. Ona görə də mən hesab edirəm ki, burada hər hansı bir cinayətin tərkibi yoxdur. Bahar əyyamı gəlir, kimsə narahat olmasın. Sözümüz varsa deyin, sonra şikayət olmasın. Novruzda adətdir, hamı bayram tonqalının üstündən hoppanır. Və bütün ağrılarını odun ocağın üstünə tökür. Valla o ocağın, o odun halına yanıram. Bayram tonqalı o qədər ağrıya tab gətirə biləcəkmi? Sualı bıraxıram sizin öhdənizə. Təkrar eləyirəm. Novruzda adətdir. Hamı bayram tonqalının üstündən hoppanır. Mənim də vaxtım çatdı. Gedirəm. Siz də gedin hoppanmağınızın dalınca.